yol var. Orada demek o yol cedir Karabağ. Oradan. Kaldı çelenci. Orada bir oğlun çanı da olmuştu. 1926 yılda vermiştiler. Soruna, soruna. Orada çekti. Hansı? Bu Engelevit çanı. Engelevit. Ondan kabahta ber. Bu gördüğünüz yollarla ben 50 yıl bundan kabah Şuşa'ya geçmişim. Özde hayat yoldaşım Roza Hanım'la Şuşa'da istirahat etmişim. Ve Şuşa'da o zaman dövrünün ziyalılarıyla ben görüşmüşüm. Mesela Süleyman Hələskərov kim görkəmli bəstəkar orada bizdən görüşüb, təmasda olmuşuq, əlaqə saxlamışıq. Seyid Şuniski ilə, indiki məşhur müğənnimiz Arif Babayevlə orada görüşmüşük. Hətta Arif müəllimin konsertinə baxmışıq. Və Şuşada biz cıdır düzündə olmuşuq. Naxçıvanlılar bir zaman bizim arxamızda görünən bu yolla Naxçıvandan Şuşuya gedirdilər. Amma təəssüf ki, indi bu yol bağlıdır. Bizim arxamızda isə Şuşanın, Laçının, Qarabağın, Füzulinin, Qubadlının dağları görünür. Təəssüf ki, bugün bu dağlar düşmən tapdağındadır, düşmən əlindədir. Amma bir gün yenə bizim olacaq. Biz buna inanırıq. Səməd Canbaxşıyev, Rəşad Əhbərov, Lider TV. Naxçıvan.